Azərbaycanın milliardya daşıyıcısı Azal martın 19-undan itibarən Bakıdan Tel Aviv şəhərinə və istiqamətə uçuşları bərpa edir. Bu barədə RTV-yə Azalın mətbuat xidmətindən məlumat verilib. İlk olaraq aviadaşıyıcı həftədə 3 dəfə, çərşənbə axşamı, cümə axşamı və bazar günləri reyslər həyata keçirəcək. Aprel ayından etibarən isə uçuşlar həftədə 9 dəfə yerinə yetiriləcək.